Salam. Erməni terrorçularının Azərbaycan xalqına qarşı törətdiyi dəhşətli Xocalı soyqırımından 30 il keçir. Bu ərəfədə müsahibimiz Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Xüsusi İstintaq Şöbəsinin rəisi, Baş Ədliyyə Müşaviri Emil Tağıyevdir. Salam Emil bəy. Salam. Xocalı fəciəsi insanlıq əleyhinə törədilmiş ən dəhşətli fəciələrdən, soyqırımlardan biridir. Amma Ermənlərin tarixən Azərbaycan xalqına qarşı törətdiyi bu vəhşiliklər təkcə Xocalı fəciəsi ilə bitmir. Bundan əvvəlki dövrlərdə, də, əvvəlki illərdə də erməni millətçiləri Azərbaycan xalqının qanına susuyub xalqımıza qarşı zaman-zaman soyqırımlar törədiblər. Mən istərdim, bir qədər tarixə ekskursiyada heç olaraq konkret Xocalı fəciəsi haqqında danışarıq. Bilirsiniz, əsrlər boyu ən ağır cinayətləri əl atan erməni millətçiləri öz çirkin niyyətlərinə nail olmaq məqsədi ilə şovinizmi, millətçiliyi, qonşu türk xalqına qarşı nifrət ideologiyasını rəhbər tutaraq sistemli, planlı şəkildə vəhşiliklər öyrətmiş, mərhələli olaraq on minlərlə kvadrat kilometr Azərbaycan ərazisinin zəbt olunmasına, yüz minlərlə Azərbaycanlının öz doğma torpaqlarından deportasiya olunmasına və zəbt olunmuş ərazilərdə müxtəlif vasitələrlə süni dövlətin, o cümlədən Erməni dövlətinin yaradılmasına nail olmuşlar. 2 əsırdan artıq bir müddətdə davam edən erməni terrorunun əsas məqsədi Azərbaycanın Dağlıq Qarabağ, Naxtəvan, Türkiyənin Anadolu, İranın Cənub Azərbaycan əraziləri hesabına özlərinə böyük Ermənistan dövlətinin yaradılması olmuşdur. Daha nəzər salsaq görürük ki, 19-cu əsərə qədər Qafqazda ermənilərin hər hansı bir yaşayış məntəqəsi və ya ərazi vaidi mövcud deyil. 19-cu əsrin əvvəllərindən başlayaraq Rusiya imperiyası tərəfindən yürüdülən etnik təmizləmə siyasətinin nəticəsində yüz minlərlə erməni qacarlar yaranından və Osmanlı imperiyasından bizim doğma torpaqlarımıza köçürülmüş, özlədə də baba torpaqlarında yaşayan azərbaycanlılar isə didərgin salınmışlar. Bunun davamı olaraq 1905-7-ci illərdə, daha sonra isə bolşevik bayrağı altında 1918-ci ilin mart ayında ermənlər Bakıda, İrəvanda, Naxtəvanda, Muğanda, Qubada və digər yaşayış məntəqələrində misli görmənməqədarlığıqla vəhşiliklə törətmiş, on minlərlə Azərbaycanlı yalnız milli məsuliyyətinə görə qətllə yetirilmiş, yüzlərlə yaşayış məntəqələrimiz viran qoyulmuş, yandırılmış, dağıdılmışdır. Və bunun nəticəsi olaraq 1918-ci ilin may ayının 29-da Sovetlər Rusiyası tərəfindən Azərbaycanın əzəli torpaqlarında keçmiş İrəvan xanlığının ərazisində Erməni dövləti yaradılmışdır və Azərbaycana bizim millətə məxsus əlavə olaraq 10000 kvadrat kilometr ərazi həmin dövlətə birləşdirilmişdir. 1988-ci ildə keçmiş əsərlərin zəifləməsi və sonradan dağılması ilə Ermənlərin bu həmin siyasəti yeni güc almış Keçmiş Ermənistan-İsrail arasında olan 185 yaşayış məntəqəsi zorla boşaldılmış. Həmin yaşayış məntəqəsində yaşayan 250 minlərdən artıq Azərbaycanlı deportasiyaya məruz qalmış və Dağlıq Qarabağın işğalı prosesi başlamışdır. 80-ci illərin sonlarına, 90-cı illərin əvvəllərinə nəzər salmaq istərdim. Çünki həmin illərdən başlayaraq sizdə vurğuladığınız kimi Ermənlər Azərbaycan Hı. xalqına qarşı kütləvi terror, soyqırım hərəkətləri həyata keçiriblər. Mən istərdim ki, bu tarixi faktları da siz sadalayasınız və bu barədə ətraflı danışasınız. Bəli, 1988-ci ildən başlayaraq, yəni 20-ci əsrin sonlarında Ermənistan tərəfindən təkcə milli mənsubiyyətinə görə 20 minə yaxın Azərbaycanlı qətlä yetirilmişdir. 5000-dən artıq şəxs əsir və etkin düşmüş, qirov götürülmüş Bildinskiy bu günədək 3890 nəfər itkin düşmüş hesab edilir, birinci qarabax mübarisində. 19000-dən artıq şəxs yaralanmışdır. 877 şəhər, kənd, qəsəbə qəratedilərək dağıdılmış, yandırılmış 1 milyondan artıq əhali qaçqın və məcburi köçkünə çevrilmişdir və torpaqlarımızın 20 faizi işğal olunmuşdur. Həmin dövrdə törədilən cinayətlərdən misal olaraq 1991-ci ilin dekabr ayında Mişəldə 25 nəfərin öldürülməsi, 1992-ci ilin fevral ayının 14-dən 17-sinədək olan müddətdə Qaradağlıda 67 nəfərin öldürülməsi, həmin dövrdə Kərgicəhanda 17 nəfərin öldürülməsi və digər cinayət hadisələrini e, göstərmək olar. Lakin bildiyiniz kimi bunların ən dəhşətlisi heç bir beynəlxalq humanitar hüquq norma və prinsiplərinə sığmayan Xocalı qətliamı olmuşdur. 1992-ci ilin fevral ayının 25-dən 26-na keçən gecə Qansız Erməni Silahlı Birləşmələri və Ermənistan Respublikasının Silahlı Qüvvələri Xankəndi şəhərində dislokasiya olunmuş 366-cı motor atıcı alayının şəxsi heyəti və ağır texnikasının dəstəyi ilə o vaxt Respublikanın digər rayonlarından təcrid olunmuş Xocalını müasirə almış və hücuma keçmişlər. Təkcə bir gecədə Xocalda 613 nəfər qətllə yetirilmiş. 487 nəfər yaralanmışdır. 1275 nəfər gürov götürülərək işgəncələrə məruz qalmış. Xocalının 5379 nəfər əhalisi deportasiya olunmuşdur. Əmir müəllim, Xocalı fəciəsilə bağlı əlbəttə ki, cinayət işi başlanıb və məlim. uzun illərdir ki, bu cinayət işinin istintağı davam etdirilib. Konkret olaraq cinayət işinin O, xüsusiyyətləri barədə mən istərdim ki, açıqlama verəsiniz. Cinayət işindən bağlı hansı detallara vurğulamaq olar və ya xuddi açıqlama olar? Bəli, 20-ci əsrin sonlarında qansız Erməni silahlı birləşmələri tərəfindən yerli Azərbaycanlı əhaliyə qarşı sülh və insanlıq əleyhinə müharibə və digər cinayətlərin araşdırılması məqsədi ilə 18 dekabr 2003-cü il tarixində Azərbaycan Respublikasının baş prokuroru Daxili işlər və Milli Təhlükəsizlik Nazirlərinin birgə əmri ilə istintaq əməliyyat qrupu yaradılmışdır və 05 may 2005-ci il tarixində həmin cinayət işinin istintağı Respublika Hərbi Prokurorluğuna təhsilmiş. Həmin cinayət işinin Respublika Hərbi Prokurorluğunda istintaq olunduğu müddətdə Azərbaycan Respublikasının tərəfdaş çıxdığı beynəlxalq müqavilələrə, beynəlxalq hüquq normalarına, Azərbaycan Respublikasının cinayət və cinayət-prosessual məcəllələrinin tələblərinə uyğun aparılmasını təmin etmək məqsədi ilə sinəcin həcminin böyüklüyü, şübhəli təqsirləndirilənlərə çıxmış şəxslərin, habelə araşdırılmalı olan qüsurların sayının çoxluğu nəzərə alınaraq iş üzrə 5 əsas istiqamət müəyyən edilmişdir. Bunlar Azərbaycan xalqına qarşı Xocalıda, Qara Dağlıda, Meşəllidə, Kuşçularda, Bağanlı sayımında və s. yar yaşayış məntəqələrinə törədilən soyqırımlardı. Əsir düşmüş və güvə götürülmüş şəxslərə qarşı işgəncə, terror Tərlət övətandaşlara vurulmuş ziyan və müasir dövrdə millə ədavət və düşmənçilik niyyəti ilə törədilmiş xüsusi ağır cinayətlər kimi istiqamətlərdir. Həmin cinayət işindəki zamanı bugünkü günədək 80 minlərdən artıq istindaq hərəkəti icra edilmişdi. O cümlədən 28-dən artıq şəxs zərçəkmiş şəxs qismində tanınaq dinrilmiş, 30-dan artıq müxtəlif növ ekspertizalara keçirilmişdir. 31 minlərdən artıq Kوسal qərarlar qəbul edilmiş və digər zəruri istinad hərəkətləri icra edilmişdir. 30 ilə yaxın, necə ki, dünya iqtisaimatı beynaxaq qurumlar Ermənistanın Azərbaycan torpaqlarını işğalda saxlaması faktına göz yumdular, biganə yanaşdılar bu məsellərə. Eyni zamanda bu biganəlik konkret olaraq Azərbaycan xalqına qarşı terror cinayətləri, soyqırım cinayətləri törətmiş Erməni terrorçuları ilə bağlı biz bilirik ki, Azərbaycan dövləti dəfələrlə bu terrorçuların Azərbaycana təhvil verilməsi ilə bağlı, məsuliyyətə cəlb edilməsi ilə bağlı müəyyən hərəkətlər edib, amma çox təəssüf ki, bu gün biz o istədiyimizə hələ tam nail ola bilməmişik o baxımdan ki, o cinayətçiləri biz məsuliyyətə cəlb edə bilməmişik. Bu istiqamətdə hansı işlər görülür? Mən Respublika hökumətinin prokurorluğunda sindaq olunduğu müddətdə Sulf və insanlıq əleyhinə, müharibə və digər ağır cinayətlər törətmiş şəxslərdən 40 nəfər Xocalı soyqurumu üzrə, 12 nəfər Qaradağlı soyqurumu üzrə, 18 nəfər Baqanis ayrım soyqurumu üzrə, 47 nəfər Kərgici soyqurumu üzrə, 35 nəfər əsir düşmüş və girov götürülmüş şəxslərə qarşı işgəncə epizodu üzrə və digər faktlarla bağlı ümumilikdə 306 şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin soyqurum işkəncə, deportasiya, müharibə adət və qanunlarını pozma, terrorçuluq, qəsdən adam öldürmə və digər maddələndə nəzərdə tutulan cinayətləri törətmələri sübuta yetirildiyindən Allah barəsində qeyd etdiyim maddələrlə təqsirləndirilən şəxs qismində cəza bildirməyə dair qaydalar qəbul edilmiş. Məhkəmə tərəfindən barələrində həbs qətimkən tədbiri seçilmiş və axtarışlarının təmin edilməsinə ötürü müvafiq sənədlər Interpolun Azərbaycan Respublikasındakı Milli Mərkəzi Bürosuna və Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinə göndərilmişdir. Həmin şəxslər arasında Seyran Ohanyan, Valeri Çiciyan, Yevgeni Nabokih, Yuri Zalvigorov kimi xodjaqalı qatilləri də vardır. Həmçinin siz də zamanı bildiyiniz kimi Ermənistanın sabiq prezidentləri Ser Sarkisyanın və Robert Kocharyanın Erməni və Azərbaycan xalqlar arasında milli nifrət oyatmaq məqsədi ilə təbliğat aparmaları, qanunsuz olaraq özlərinə hakimiyyət nümayəndələri adı verərək qondarma dağlıq qabaq respublikasının elan olunması, işkəncə vermələri və digər faktlar məyən alındığından, onlar barəsində də həmin maddələrlə e, müxtəlif müvafiq maddələrlə 80-dən şahs qismində cəlb edilmələrinə dair qərarla qəbul edilmiş və axtarışları elan olunmuşdur. İstintaq zamanı Ermənistan Respublikasının vətəndaşı Arsen Baqdasaryanın 2014-cü ildə Ağdam rayonları arasında, Karen Qazaryanının 2018-ci ildə Qazax rayonları arasında təxribat, terror və digər cinayətlər törətmələrinə məhəl qoyulduğundan, onlar cinayət məsuliyyətinə cəlb edilmiş və barahında olan cinayət işləri üzrə etdici istintaq təkmillənərək baxılması üçün məhkəmə məsləhətinə verilmişlər və müvafiq olaraq Asen Bagdasaryan 15 il, Karen Qazarın 20 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdilər. Həmçinin 2020-ci il oktyabr ayında Vətən müharibəsi dövründə işğaldan azad edilmiş ərazilərdə məhənnədələrək tutulmuş Ermənistan Respublikasının vətəndaşları Ludvik Mkrtduçan və Alyoşa Khosovyanın hələ 1990-94-cü illərdə əsir və giroluqda olan Azərbaycan vətəndaşlarına qaşə işkəncə etmələri mən olunduğundan onlar da cinayət məcəlasinin işkəncə, qəsdən adam öldürmə, dövlət sərhədini pozma, qaçaq malçılıq və s. maddələrlə cinayət məsuliyyətinə cəlb edilmiş və barahında olan cinayət üzrə ifadəsinə daktilolanaraq baxılması üçün hərbi məhkəməyə göndərilmişdir. Əmir məm konkret olaraq Serj Sarkisyanın, Robert Köçəryanın Hı. və xüsusilə də Araik Arutyunyanın hansı ki özünü qondarma rejimin, separatçı rejimin rəhbəri elan etmiş bir şəxsdir. Bunların tutularaq istintaqa cəlb olunması istiqamətində hansı konkret addımlar atılır? Həmin şəxslər adlarını çəkdiyiniz şəxslər barəsində qeydli bəyanları qeyd etdiyim kimi 1990-94-cü illərdə Azərbaycan xalqına qarşı cinayət törətmələri müəyyən edilmiş Onlar barəsində Cinayət Məcəlsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxslər cinayətə qalıq əlaqə qabiliyyətli kimi vəhtarlara elan olunmuşdur. Biz ümid edirik ki, həmin şəxslər qısa müddətdə beynəlxalq təşkilatların vasitəsi ilə Interpol vasitəsi ilə saxlanılaraq Azərbaycana ekstradisiya olunacaq və Azərbaycanda layiqili cəzalarını alacaqlar. Biz o istiqamətdə çарşılıq, yəni biz dəfələrlə bununla bağlı Beynəlxalq təşkilatlara, BMT-nin Ədalat Məhkəməsinə, İnsan Hüquqları Məhkəməsinə müraciət etmişik və ümid edirik ki, müsbət nəticə olacaqdır. Hal-hazırda cinayətin istindaq zamanı qeyd etdiyim 5 əsas istiqamət üzrə və vahid istindaq əməliyyat planına uyğun olaraq müvafiq istindaq hərəkətlərin icrası, o cümlədən sülh və insanlıq əleyhinə, müharibə və digə ağır cinayətlər törətmiş şəxslərin tamamən onlaraq məsuliyyətə cəlb edilməsi istiqamətində işlər davam etdirilir. Elmən, bir məsələni də mən vurğulamaq istəyirəm. Azərbaycan dövləti, şəxsən Prezident İlham Hı -hı. Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev fondunun da bu istiqamətdə xüsusi, deyək ki, fəaliyyəti olubdur. Uzun illərdir Xocalı fəziyyətinin Azərbaycan xalqına qarşı törədilmiş bu dəhşətli soyqırımın və digər soyqırım faktlarının dünyaya çatdırılması istiqamətində böyük işlər görülüb də. Xocalıya ədalət kampaniyası çərçivəsində və digər maratonlarla Azərbaycan xalqına qarşı törədilmiş bu cinayət əməlləri bütün dünyaya yayılıbdı. Bu istiqamətdə də çox böyük işlər görülüb də. Əlbəttə ki, cinayətkarların cəzalandırılması istiqamətində, onların məsuliyyətə cəlb olunması istiqamətində də artıq ıı, yəqin ki, bu aparılan təbliğatın da böyük rolu olub və olacaq. Bəli, bildiyiniz kimi 1993-cü ildə xalqın təkidli xahişi ilə hakimiyyətə qayıdandan sonra ümummilli liderimiz Heydər Əliyev tərəfindən Xocalı soyqırığına siyasi qiymət verilmiş və 26 fevral Xocalı soyqırığı günü elan edilmişdir. Bundan sonra Azərbaycan Respublikasının prezidenti Zəfər Əliyev başkomandanımız möhtərm İlham Əliyevin bu istiqamətdə də fəaliyyəti, böyük fəaliyyəti olmuşdur. Azərbaycanın müxtəlif bölgələrində Xocalı soyquununa aid abidələr ucaldılmışdır və digər işlər görülmüşdür. Həmçinin Azərbaycan Respublikası prezidentinin, Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyevanın və Heydər Əliyev fondunun birinci vitse prezidenti Leyla xanım Əliyevanın böyük dəstəyi ilə Xocalıya ədalət kampaniyası çərçivəsində böyük işlər görülmüştür. Hal-hazırda bildiyiniz kimi 15-dən artıq dövlət Xocalı soyqırımını soyqırım kimi tanımışdır və bu istiqamətdə müvafiq işlər davam etdirilir. Həmçinin Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılmasını, gənclərin yaddaşında həkk olması məqsədi ilə İsrafil qəhər proqrolluğunda Memorial Soyqırım Muzeyi yadılmışdı. Hal-hazırda da biz həmin muzeydəyik. Burada geniş Xocalıa aid geniş eksponatlar əks olunubdu. Xocalı ilə bağlı sənədlər var, maddi sübutlar var və s. və ilərində demək olar ki minlərlə tələbə, kursantlar və adi vətəndaşlar gəlib muzeyə ziyarət edirlər. Əmir müəllim təşəkkür edirik geniş açıqlama verdiyiniz üçün minnətdarıq. Çox sağ olun. Bir daha xatırladıram ki, Trend İnformasiya Agentliyinin suallarını Respublika Hərbi Prokurorluğunun Xüsusi İstintaq şöbəsinin rəhbəri Emil Tağiyev cavablandırdı. Salamat qalın.